Salam aleyküm, hər vaxtınız xeyir, əziz qardaşlar, əziz izləyicilər. Bugünlərin mart ayının 15-i. Gördüyünüz əziz qardaşlar, bu şeylə satırıq, bax görürsünüz. Hamısı birinci, ikinci, üçüncü qarnı heyvanlardır, hamısı da yerin üstündə. Hamısı da qırmızı yerin heyvanlardır. Baxsınız əziz qardaşlar, baxın. Hər təmiz 400 baş heyvanlar, baxın əziz qardaşlar. Hamısı birinci, ikinci, üçüncü qarnı heyvanlardır. İnşallah anan olsa, əlaqə sağlasın, gəlsin, yıxsın, götürsün, geçsin. Hamısı da bot-bot qızıl yerin heyvanlar. Baxın əziz qardaşlar, super şişəklərdir, super. Bir heyvan görünür də, yəni sazlığından, ətindən, sortundan. Heyvan belə şişəklə satılır, kömlə satılır. Heyvan maşınla abartel olunur, malla abartel olunur, problem deyil. Yəni yer üzündən satılır, bax gözünüzdə görsünüz, ot dağılıb qabana. Yer sarsına zorun çəkir. Bax bunlar hamısı qızır yerin, bot-bot. Birinci, ikinci, üçüncü qardaş şişəklərdir bunlar. Görsünüz əziz qardaşlar. Superdə sort heyvan. İnşallah alan da olsa ələqə saxlasın. Gəlsin, yıxsın, götürün, yesin. Baxın, əziz qardaşlar. Bunlara baxın. Vay, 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 vay. Buloy, de buloy. Baxın bunlara, əziz qardaşlar. Super damazlıq şişəklərdir, super. İnşallah alan olsa ələqə saxlasın. Tərtəmizdə 400 baş heyvan. Ələqə nömrəsi səhifəyə qoyulacaq. İnşallah səhifədən götürün yerin. Bunlara baxın. Bunlar hamısı birinci, ikinci qarda xamış şey. Haradasa 25-26-sı da doğur. 5-6-sı da 2-sidir. Baxın bunlara.